Yeah. Gel içeri gidelim. Hazır mı? Hazır mı? Gel. Yarın yiyince şirniyatın var. İyi, onu hazır. Döküm yorulur. Yorulursan? Çünkü çekişlerimizin birinde çekişten sonra, işten sonra yorulmuş hamımız. Ben sadece olarak bir məsləhət kimi nasıl söz danışırdım. Mail de belə deyik de, kulağı açar. Ama bir çox izleyicilerimiz orada yazıblar ki, yoldaşını sayma. Valla biz mehribana, kim orada ne yazır bilmirik. Allah hamısının canını sağ eləsin ama tamamilə bir şey yok. Səhər tezdən akşama kimi ben hem öz işimdə, hem istixananı düzeldik. Bu arada izləyicimizin biri yazmışdı ki, bizə çardak yığa bilərmi? Ben sivarişlik deyiləm, sadece olarak mənim hobimdir, yəni öz bacarığımdır. Özümüzün istixanamızı düzeldirik. Mən aslında akvambil ustasıyam. Yəni bu altı bazar günləri belə evdə qalanda ev işlərlə məşğul olur. Ama bizim aramızda da heç bir nə narazılıq yoxdur, nə də ki, belə deyək, xanımım məndən heç də narazılıq yoxdur, bizim ailəmiz belə gördüyünüz kimi. Çatdırmıyor.
akşama çatdırsa bir kraska bulursun. Ben kraska da alayım. Salfan çeksek? İsti olanda yaxşıdır ki, barta durur, sonra boşaldır. O pistaya yüzüm, soyuqda elədiyiniz boşaldır. Thank you.
Hamur verin. Hayır. Neçə dənə verdin? Bir şey yoktu arkadaşım. Ne var? Neredesin? Her şey böyle eziyetle. Erzeye gel, aziz dostlar. Birçokları bizi kınıyorlar. Ama biz
bir gənc Azərbaycan ailəsinin bir-birinə mehriban olmasını, birlikdə işlənməsini məqsədimiz təqdim eləməkdir. Baxın, saat neçədir, hələ biz işləyirik. Yəni o süfrə, o naz, neymət, hər şey belə əziyyətlə başa gəlir. 9 saat. Görürsünüz, bir xanım əllərdim. O vaxtı ilk dəfə çəkiliş eləyəndə panikimiz onda təzə hazırlanmışdı. Mənə yazırdılar ki, təzə hazırlayan vaxtı mənə yazı bir neçə izləyicilərdən mənə qarğış eləyirdilər ki, açdığın süfrə nəsə demirəm, nətər deyirdilər. Amma demək istəyirəm ki, valla həziyyətlə olur. Saat 10-dur, hələ biz işləyirik. Əslində, belə deyək də, belə işlədiyimiz... Narazı da görürük həyatımızdan. Həyatımızdan çox şükür, ailəmiz, bir-birimizə can deyirik, can eşidirik. Sadəcə olaraq, elədiyimizi kiməsə də sübut eləmək istəmir ki, biz bunu eləyirik. Bəzi rəy yazanlar, bəzi izləyicilərimiz deyirlər ki, onlara fikir verməyin, amma bəzən göstərmək lazım ki, yəni bunlar hamısı əziyyətlə başa gəlir. Hələ salafan çəkəcəyik, hələ bunun reykası var. Sabah mən qalxıb işə getməliyəm. Yenə də Günel başlayacaq burada belə deyək, göyərtinin yerini düzəltməyə, ev işləri, hamısı elə belə deyil. Sən getmək çay hazırlam. Bir çay hazırlam. Samir, çay hazırdır, gəlsən mi? Gəl, bəlkə soğumamış ki. Baxşım, səhəm. Siz elə öyrənmişəm ki, elə bir doğmasınız. Ən az belə. Ram rüyal qaç qazasına bu külməyə boş qaf getmək. Через заправиться домой поехал.
Assalamu alaikum, brat. Добрый вечер. Брат, я вас очень прошу, все вопросы ваши напишите в комментариях в YouTube. У меня по WhatsApp никак не бывает времени отвечать. Все время на работе бывает. Как свободное время нахожу, всем отвечаю там ваши вопросы. То, что у вас проблемы с машиной, первым делом надо диагностировать на компьютерную диагностику. Вы сделаете компьютерную диагностику и напишите код ошибок в комментариях, я вам отвечу там. Çay içsene. Yok, çay içse. Aparatımız yoruldu diye. Bu da senin çayına. Dəyəriz və əzərimizə çox sağ ol deyirik. Bizi çəkdiyimiz əziyyəti bu, elə deyək, pişirdiyimiz resəplərin hamısına baxırlar, həm faydalanırlar, həm də bizə dəstək olurlar. Çox sağ ol. Hal-hazırda böyük oğlumuz üstəyən böyüklərdən, böyük oğlum bəylərə cavab yazır. Anası da nə yazmaq lazım olduğunu deyir. Qardaş, elə problemlərə baş kəsilmək lazımdır. O... Belə deyək də, vaxt olsa gələsiz müayinə edib baxaraq görək problem nədir? Əvvəl təmir üçün vaxt təyin edəyək. Beş
Siz yazın, ben onu tutarım. Sizin mi? Sizin mi? Yok, birazdan verersen, ben hep beni seçebilirim. Duydum, biraz böyle böyle yürüyorlar. Ben reylere cevap veririm, gerekiyor. Rüyalı kümeyle... Rüyalı kümeyle yiyeceğiz biz. Ama direnmiş adam. Her yerim kartı fıtı. Allah'ım olsun. Kötü küme olmuş. Köşe taktı ha. Köşe çıktı, hoşuma gidiyor. Böyle ülken yorulmuştu, böyle ülken.